Həyat ondan nə ağır yatdı bu oğlan, ölüb ə, nə də tərpənməyir üstündəki yorğan, ölüb ə. Bu qədər qışqırığa durdu qonum qonşu tamam, dəbərişməz də veribdir deyəsən can, ölüb ə. Demək olmaz dirilər tək yatıb əlbət duracaq, ölülər yatmağıdır, yox buna payan, ölüb ə. Çox soğuqdur çıxan ahəstəcə tək-tək nəfəsi, bədənində donuşub laxtalanıb qan, ölüb ə. Cumuxub canına bitlər birələr hiss edəmir, çalsa əğrəb də hənüz eyləməz əmman, ölüb ə. Hansı bir doktora ərz etdim onun illətini, dedi çək bundan əlin, boşla, bu çoxdan ölüb ə. Nə masaj ilə, nə məsnui tənəfüslə bunun və nə dağ ilə olur dərdinə dərman, ölüb ə. Bunu hətta düşünüb cümlə müsəlman uşağı, hər vilayətdə deyirlər, payat onlar, ölüb ə. Məzəli lap bu ki bir parə urus damaları qoşulub bunlara dərlər ki, müsəlman ölüb ə. Aman ay molla dayı, bir kitab açdır, fala bax, tapmasan çarəsini sən də de oradan, ölüb ə.